Azərbaycan dövləti dünyanı cənginə almış koronavirus pandemiyası ilə mübarizədə gərəkən ən zəruri, qabaqlayıcı tədbirləri gördü və bu prosedur bu gün də davam etməkdədir. Prezident İlham Əliyev habelə xüsusi karantin günləri səbəbindən istehsal prosesini dayandırmış sahibkarlara da xüsusi diqqət və qayğı nümayiş etdirdi. Belə ki, bu qəbildən olan 300 min fərdi sahibkara dövlət tərəfindən 80 milyon manat həcmində maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulub. Qartal tikinti firmasının direktoru, Azərbaycan Sahibkarlar Konfederasiyasının Sumqayıt filialının sədri Şahin Məmmədov, fərdi sahibkarlara dəstək üçün ayrılan 80 milyon manatın kimlərə şamil olunduğunu diqqətə çatdırıb. Bu yardım sahibkarlara verilir ki, o pandemiyanın təsirindən zərər keçmiş sahibkarlar kateqoriyasına aid olsun. İki kateqoriyada indi dəstək göstərilir. Birinci kateqoriya odur ki, pandemiyadan zərər keçmiş mikro və o kiçik sahibkarların əmək müqaviləsi ilə işləyən işçilərinə kömək edilir. Yəni, bir daha bunu vurğulayıram ki, rəsmi əmək müqaviləsi ilə işləyən işçilərdən söhbət gedir. Əgər işçinin əmək müqaviləsi ilə əmək haqqı 712 manatdan aşağıdırsa, bu zaman elə həmin əmək müqaviləsindəki məbləğ qədər ödənilir. Yox, 712 manatdan yuxarıdırsa, yəni 712 manat dedikdə biz orta aylıq əmək haqqını, Azərbaycanda formalaşmış əmək haqqını nəzərdə tuturuq. 712 manatdan yuxarıdırsa, 712 manat civarında ödənilir. Bu da iki hissəyə bölünərək ödənilir. İlkin etapda aprel ayında, sonra isə may ayında sahibkar da öz növbəsində bunu hissə-hissə öz əmək müqaviləsi ilə olan işçilərini ödəməlidir. Qeyd edim ki, bu layihə üzrə, ümumilikdə Respublika üzrə 300 min əmək müqaviləsi ilə işləyən işçilə 215 milyon manat pul ayrılıb və bunlar da böyük bir hissəsi ödənilib, qalansa ödənilməkdədir. İkinci bir məsələ, deməli, burada fərdi sahibkarlardan söhbət gedir. Fərdi sahibkarlar deyirsə, mən daha bir açıq yolla deyim ki, yəni VOIN ilə işləyən, xidmət müqaviləsi ilə çalışan sahibkarlara şamil olunur. Burada da necədir? Birinci odur ki, bu 2019-cu ildə fəaliyyət göstərmiş dövlət vergi və sosial müdafiə pul ödəyən fərdi sahiblərdən gedir. Əgər bunlar pul ödəməyiblərsə, fəaliyyət göstəriblərsə də belə, bu deməli bu kateqoriyadan ödəniş ala bilmir. İkinci ödəniş ala bilməyən kateqoriyadan odur ki, əgər bunlar deməli 2019-cu ildə fəaliyyət göstərib, sonradan fəaliyyəti dayandırıb, ancaq mart ayında, yəni aprel ayında yenidən aktivləşdirib. Yəni, bunlara da şamil olunmur. Yəni, hazırda xidmət müqaviləsi, deyək ki, aktiv olan işçilərə bu şamil olunur. Və burada da, dediyim kimi, dövlət 300 min fərdi sahibkara 80 milyon manat civarında pul ayırıb. Bunların da böyük bir hissəsi. Nümunə olaraq deyək ki, bizim şirkətlə, xidmət müqaviləsi ilə çalışan bir 39 nəfər fərdi sahibkar müraciət etdi. Hər birinin bank hesabına pullar daxil oldu və biz də onların əmək kartlarından bu məbləği çıxarıb ala bildilər. Və ümumiyyətlə, əgər bu prosesi daha sahibkarlar aydın olması, bu sujetdən sonra yəqin ki, İqtisadiyyat Nazirliyinin hazırladığı xüsusi video çarx efirə gedəcək. Orada diqqətlə baxmanızı xahiş edirəm. İqtisadiyyat Nazirliyinin saytında qeydiyyatın necə aparıldığı öz əksini tapıb. Prosesi sizə təqdim edirik. Vergi ödəyiciləri maliyyə dəstəyi əldə etmək üçün İnternet Vergi İdarəsindəki şəxsi kabinetində pandemiya ilə bağlı maliyyə dəstəyi proqramı bölməsindən fərdi sahibkarlara ödənişlər üzrə müraciət alt bölməsinə daxil olaraq müvafiq müraciət formasını doldurmalıdır. Bunun üçün Vergilər Nazirliyinin e-taxes.gov.az internet saytinə daxil olaraq açılan pəncərənin yuxarı sol tərəfində yerləşən giriş düyməsi sıxılır. Sistemə giriş səhifəsinə Vergilər Nazirliyi tərəfindən verilmiş istifadəçi kodu, parol və şifrə və ya gücləndirilmiş elektron imza vasitəsilə daxil olmaq mümkündür. İstifadəçi qeyd edilən vasitələrdən birini seçir və müvafiq məlumatları daxil edir. Bölmə xanasından onlayn kərgüzarlıq və elektron vergi hesab faktura seçilərək daxil ol düyməsi sıxılır. Sistemə giriş uğurla başa çatdıqdan sonra sistemin menyusunda yeni müraciət bölməsi seçilir. Həmin bölmənin kimə siyahısından Vergilər Nazirliyi,
müraciətin növü siyahısından, ərizə, sənədin növü siyahısından, fərdi sahibkarlara dəstək proqramı üzrə müraciət seçilir və qəbul düyməsi sıxılır. Açılan pəncərədə fərdi sahibkarlara dəstək proqramı üzrə müraciət forması çıxır. Vergi orqanı, vergi ödəyicisinin adı, vergi ödəyicisinin vöni, 2019-cu il ərzində ödənilmiş vergilər xanaları sistem tərəfindən avtomatik qeyd olunur. İstifadəçi bank hesabları xanasından maliyyə vəsaitinin köçürüləcəyi hesablaşma hesabını, vergi rejimi xanasından 2% sadələşdirilmiş vergi ödəyicisi, sabit qəbz almaqla fəaliyyət, daşıma fəaliyyəti və ya gəlir vergisinin ödəyicisi rejimini seçir. Bütün məlumatlar doldurulduqdan sonra irəli, məlumatların doğruluğuna əmin olunduqda təsdiqləmək üçün qəbul düyməsi sıxılır. Sonra bağla düyməsi sıxılır və bununla da müraciət tamamlanmış hesab edilir. Müraciət formasında qeyd olunanların uçot baza məlumatlarına uyğunluğu avtomatik qaydada yoxlanılır. Sistem tərəfindən uyğunsuzluq aşkar edilmədikdə məlumatlar avtomatik olaraq qəbul edilir və vergi ödəyicisinə bu barədə bildiriş göndərilir. Sistem tərəfindən uyğunsuzluqlar aşkar olunduqda vergi ödəyicilərinə onları aradan qaldırmaq və yenidən müraciət etmək imkanı yaradılır. Fərdi sahibkarların 2019-cu il ərzində dövlət büdcəsinə ödənişinin məbləği 250 manatdan az olduqda ona 250 manat məbləğində maliyyə dəstəyi göstəriləcək. Maliyyə dəstəyinin maksimal həddi 5000 manat olacaq. Əgər hər hansı yenə suallar qalarsa, Sahibkarlar Konfederasiyasının Sumqayıt filialına, yəni Qartal Tikinti firmasına müraciət edə bilərsiniz. Biz böyük məmnuniyyətlə sizə kömək göstərəcəyik. Bütövlükdə mən yenə sahibkarları aktivliyə çağırıram və Sumqayıt şəhərindən 14 sahibkar subyekti koronavirusa yardım fonduna pul keçirib, onlara Sahibkarlar Konfederasiyalarından təşəkkürümü bildirirəm və tövsiyəm budur ki, fəaliyyət sahəsinə icazə verilən sahələrdə aktivliyinizi davam etdirib işləyəsiniz. İcazə verməyən sahibkarlar, subyektlərin işçiləri və özləri evdə qalıb bu karantin dövründə dövlətimizin fəaliyyətinə dəstək verməlidir.